Salam, günü gündən gözəlləşən Azərbaycanımın problemlər üzündən dəqiqə-bədəqiqə qocalan, həmişə cavan və dözümlü xalqım. Yavaş-yavaş qapısı bağlı siyasi məhbuslarımız azadlığa qovuşur. Ardı gəlsin inşallah. Allah heç kimi bağlı qapı arxasında qoymasın. Bütün qapılar üzümüzə açıq olsun. Deyir, axsaqqallarımız bol olsa, biz cavanların gedib məsləhət ala biləcəyi ünvan da çox olar. Axsaqqallıq müdriklik əlaməti idi, amma bir zamanlar. İndi qapısına gedib müdrikliyindən, bacarığından, nəsihətlərindən bəhrələnəcəyimiz axsaqqallar abirçəklə çox azdır. Müdriklik əziyyətlərdən, əzablardan, keşməkeşli günlərdən keçir. Elələri də var ki, müdriklik onlar üçün kreslo, Avropada mülk, bahalı-bahalı avtolar xanımlarının üzərindəki bahalı zinət əşyalardır. Məqsədim sizə axsaqqallığın müdrikliyin necə olması barədə moizə oxumaq deyil. Nə buna yaşım çatır, nə də təcrübəm. Sadəcə dedim ki, əş dedim də. Keç əcdanın yeridir, keç mətləbə. Keçək mətləbə. Axsaqqallıqdan, ağbirçəklikdən danışmağa başlamışıqsa, elə bəlkə Milli Məclisin ən yaşlı deputatlarından danışaq. Qarşıdan gələn parlament seçkilərində bəlkə, deyirəm də bəlkə artıq deputat ola bilməyəcək, hələ ki deputatlardan danışaq. Başladıq. Özüm bilərəm, nə vaxt başlayaram, nə vaxt qutararam. 10-cumuz 104 saylı Qədəbəy Tovuz seçki dairəsindən seçilən deputat, Milli Məclisin Əmək və Sosial Siyasət və Səhiyyə Komitəsinin üzvü 74 yaşlı Rafiq Məmməd Həsənovdur. Düzünü desəm, mən bu adda deputatımızın olmasını bu verilişi hazırlayanda bildim. Səmimi deyirəm, başladım araşdırmağa və gördüm ki, 10-cumuz Milli Məclisdən çox adi həyatda qalmaqalları ilə gündəmdə olub. Bu haqda bir qədər sonra. Hələlik isə sizi mənim tanımadığım, bəlkə də elə çoxlarınızın tanımadığı Rafiq Məmməd Həsənovla tanış edim. Yaxşı, deyirəm gəlin, tanış olaq. Elə deyil mi? Elədir. Rafiq Musaoğlu Məmməd Həsənov 1945-ci ildə Qədəbəy rayonunun Qədəbəy qəsəbəsində anadı olub. 1963-cü ildə Nəriman Nərimanov adına Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olub və 1969-cu ildə həmin institutu bitirib. 1990-cı ildən bugünə qədər Tibb Universitetinin Daxili Xəstəliklər Kafedrasının müdiri vəzifəsində çalışır və həmin ildən indiyə qədər eyni zamanda Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin baş endokrinoloqudur. 2000-ci ildə Əməkdar Elm Xadimi adına layiq görülüb. 2010-cu ildə Azərbaycan Respublikasının tərəqqi medalı ilə təltif edilib. 3-cü, 4-cü və 5-ci çağırış Azərbaycan Respublikasının Milli Məclisinə deputat seçilib. İndi isə keçək Rafiq müəllim haqqında mətbuatda yazılanlara. 2017-ci ildə Rafiq Məmməd Həsənov oğluna toy edir və bu toy çox söz-söhbətə səbəb olur. Belə ki, jurnalist Mahir Məmmədlinin sosial media hesabında yazdığına görə, həmkarı Cavanşir Feyziyev ilə quda olan millət vəkilinin dəvətnamə göndərdiyi şəxslər arasında Milli Məclisin spikeri Oqtay Əsədov da olub. Lakin işlərinin çoxluğundan spiker məclisə ənənəvi saatda yox, 20:30-da gəlib çatıb. İşin qəribə tərəfi də ondan ibarətdir ki, deputat Rafiq Məmməd Həsənov Oqtay Əsədovun toya gələcəyi saata qədər gəlinlə bəyi gəlin maşında gözlədib. Bildirilir ki, bu durum spikerin özünü də narahat edib. Sosial şəbəkələrdə ardınca isə bəzi saytlarda Milli Məclisin deputatı Rafiq Məmməd Həsənovun oğlunun toyu ilə bağlı geniş müzakirələr açılır və deputatın bu hərəkəti yaltaqlıq kimi qiymətləndirilir. Deputat bu hadisədən sonra açıqlama verərək oğlunun toyundan böhtan yazanları məhkəməyə verəcəyi ilə hədələyir. Mən onu darmada eləyəm. Təcəb eləyəcəksən. Sən bəhək. Əşin olub belə özündən çıxmışsın. Ölürsən də. Biz təbir elə görə. 9-cumuz müstəqil Azərbaycanın bütün dövrlərinin deputatı olan Eldar İbrahimovdur. Azərbaycan Respublikası Milli Məclisinin 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci çağırış deputatı, İqtisad Elmləri üzrə Elmlər doktoru Eldar İbrahimov 1945-ci ildə Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Cəhri kəndində anadı olunub. 1988-91-ci illərdə Naxçıvan Nazirlər Soveti sədrinin 1-ci müavini, Dövlət Aqrar Sənaye Komitəsinin sədri, Vilayət Partiya Komitəsinin büro üzvü olub. 1993-cü ildə Naxçıvan Muxtar Respublikası Başnazirin 1-ci müavini, Dövlət İqtisad və Plan Komitəsinin sədri vəzifələrində işləyib. Təəssüflə qeyd etmək lazımdır ki, 4 saylı Naxçıvan Şəhər Seçki Dairəsindən deputat seçilən 74 yaşlı Eldar müəllim 1991-ci ildə keçirilən səsvermə zamanı Azərbaycanın müstəqilliyinin əleyhinə səs verənlərdən biri olub.
Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri olan Eldar İbrahimov müstəqil Azərbaycanın şöhrət və şərəf ordenləri ilə təltif olunub. 8-cimiz 77 yaşlı Xan Hüseyin Kazımlıdır. 66 sayılı Biləsuvar Seçki İdarəsində seçilən Azərbaycan Sosial Rifah Partiyasının sədri Xan Hüseyin Kazımlı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin və Hesablayıcı Komissiyasının üzvüdür. O, 1942-ci ildə İmişli rayonunun Ağaməmmədli kəndində anadı olunub. 1991-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetində kafedra müdürü, prorektor, 1994-cü ildən Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi Baş Qiymətlər İdarəsinin rəisi, 1998-99-cu illərdə Azərbaycan Respublikası Milli Məclisi Aparatının İqtisadi Qanunvericilik Şöbəsinin müdürü olub. 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı olub. Azərbaycan-Macaristan parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri, Azərbaycan-Çin, Azərbaycan-Səudiyyə Ərəbistanı parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvüdür. İslam Konfransı Təşkilatının Parlament Məclisində Azərbaycan nümayəndə heyətinin üzvüdür. Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 12 iyun tarixli 716 sayılı fərmanına əsasən şöhrət ordeni ilə təltif edilib. Qızıl Qələm və Hacı Zeynalabdin Tağıyev mükafatları laureatıdır. Hacı Zeynalabdin Tağıyev və Xan Hüseyin Kazımlı. Təsəvvür edə bilirsiniz, hər hansı bir uyğunluq görsəniz, mənə də xəbər eləyin. Hər çağırış Milli Məclisə deputat seçilən Xan Hüseyin Kazımlı növbəti parlament seçkiləri ilə bağlı o qədər də nikbin deyil. Onun yaxın çevrəsinə fikir mübadiləsi zamanı bu barədə məyusluqla danışdığı bildirilir. Deyilənə görə, o növbədən kənar və ya 2020-ci ildə keçiriləcək parlament seçkilərində namizədliyinin dəstəklənməyəcəyindən ehtiyat edir. Buna səbəb 2010 və 2015-ci illərdə seçicilərinə bir çox vədlər verib sonradan Biləsuvara 8 ildə 8 dəfə getməməsi, seçiciləri tərəfindən ona olunan müraciətlərin qismən də olsa həllinə nail olmamasıdır. 5 dəfə deputat olmaq xoşbəxtliyini yaşayan Xan Hüseyin Kazımlının başına bu ilin yanvarında xoşagəlməz iş gəlib. Belə ki, onun Yapı Kredit Bank Azərbaycan Qapalı Səhmdar Cəmiyyətinə girov kimi qoyduğu Bakının Novxanı kəndindəki villası borcunu ödəmədiyinə görə əlindən alınıb. Yəqin o da 180 manat maaşa baxır ona görə. Yazıq, bədbəxt. Belə ki, 2014-cü ildə Yapı Kredit Bank Azərbaycan Qapalı Səhmdar Cəmiyyəti ilə 3-cü şəxs Agroflora MMC arasında illik 12% olmaqla 36 ay müddətinə 400 min manat kreditin verilməsinə dair kredit müqaviləsi imzalanıb. Müqaviləyə əsasən deputatın Novxanıdakı ümumi sahəsi 302 kvadrat olan villası girov qoyulur. Sonradan məhkəməyə müraciət edən deputat iddia edir ki, villanın həqiqi dəyəri realda çox yüksək olduğu halda onu 400 min manatla hərraca çıxarılması düzgün deyil. Maraqlıdır, Xan Hüseyin Kazımlı deputat maaşı ilə lap deyək 400 min manatı hardan alıb ki, belə villa alıb? Çox maraqlıdır. Amma bu son deyil. Deputatın oğlunun da adı qalmaqaldan yan keçməyib. Belə ki, bu ilin fevralın 2-sində Bakı Apellyasiya Məhkəməsində Türkiyənin Azərbaycanda fəaliyyət göstərən Özaq Tarım Qida və Turizm Sənaye və Ticaret Anonim Şirkətinin Samir Kazımlıya qarşı apellyasiya şikayəti ilə bağlı qərar açıqlanıb və qərar Türkiyə şirkətinin lehinə çıxarılıb. Samir Kazımlının isə iddiası təmin edilməyib. Məlumat üçün onu da bildirək ki, Xan Hüseyin Kazımlının digər oğlu Fəxri Kazımov Azərbaycan Respublikası Mərkəzi Bank nəzdində Azərbaycan İpoteka Fondunun sədridir. Heç kimə sir deyil ki, ev almaq üçün ipotekanın verilməsində kifayət qədər narazılıq yaradan səbəblər kütləvi şəkildə Respublikanın bütün vətəndaşlarına sirayət edib və ipotekanın verilməsində şapqalı yanaşma evsiz gənc ailələri narazı salıb. İqtisad elmləri doktoru, professor, 50-dən çox monoqrafiyanın və dərsliyin, 300-dən çox elmi publisistik məqalənin müəllifi, partiya sədri olan millət vəkili olan Xan Hüseyin Kazımlının media nümayəndəsinə qarşı hərəkətlərini şərhsiz sizə təqdim edirəm. Yəqin villası əlindən gedib deyən əsəbidir. Eyb yox, olur. Anan ölsün. 7-cimiz 61 sayılı Neftçala Seçki İdarəsindən seçilən 78 yaşlı Arif Rəhimzadədir.
Arif Rəhimzadə 1941-ci ildə Gəncə şəhərində anadolub. Azərbaycan Kənd Təsərrüfatı İnstitutunun Aqronomluq Fakültəsini və Bakı Ali Partiya Məktəbini bitirib. Kənd təsərrüfatı elmləri üzrə fəlsəfə doktorudur. 1987-89-cu illərdə Quba rayon Partiya Komitəsinin birinci katibi, 89-cu ildən Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin şöbə müdiri, 1991-ci ildən Azərbaycan Respublikası Ali Sovetin komissiya sədri, 1993-94-cü illərdə Azərbaycan Respublikasının dövlət müşaviri vəzifəsində çalışıb. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının və İdarə Heyətinin üzvüdür. Azərbaycan SSR 11-ci və 12-ci çağırış Ali Sovetinin deputatı olub. Azərbaycan Respublikasının 1, 2, 3, 4 və 5-ci çağırış Milli Məclisinin deputatı seçilib. 94-cü ildən 2005-ci ilədək parlament sədrinin birinci müavini olub. Milli Məclisinin Regional Məsələlər Komitəsinin sədridir. Parlamentlərarası ittifakda Azərbaycan nümayəndə heyətinin rəhbəri, MDB-nin Parlamentlərarası Assambleyasında Azərbaycan nümayəndə heyətinin sədridir. Azərbaycan-Rusiya parlamentlərarası işçi qrupunun rəhbəridir. Arif Rəhimzadə haqqında mətbuatda bir neçə qalmaqallı yazılar olmuşdu. Onlardan biri Arif müəllimin dediyi, Sovet hakimiyyəti Azərbaycan dövlətçiliyinin əsasını qoydu fikri ilə bağlıdır. Cəmiyyətdə böyük hiddətə səbəb olan bu fikri Arif Rəhimzadənin öz dilindən eşitdik. Sovet hakimiyyəti müsbət cəhətləri də olaraq, Azərbaycanın yaratdığı bir respublika kimi, Azərbaycan dövlətçiliyinin əsasını qoydu. Düzdür, biz o dövlətçiliyinə razı deyilik. Ancaq bu məsələlər oldu axı. Əslində Arif Rəhimzadəni qınamıram, çünki bu adam 1991-ci ildə Azərbaycanın müstəqilliyinin əleyhinə səs verənlərdən biri olub və onun Rusiya-Sovet meyilliyi, canfəşanlığı buradan irəli gəlir. Adam rəsmən Azərbaycanın müstəqilliyinin əleyhinə səs verir və sonra gəlib müstəqil Azərbaycanda dəfələrlə Milli Məclisdə deputat seçilir. Bu yalnız bizdə baş verə bilərdi. Mənim fikrimcə, Arif Rəhimzadənin yeganə dəyərli fikri Məhəmməd Əmin Rəsulzadə və Əbülfəz Elçibəy haqqında dediyi fikir idi. Stat. Bakıda Məhəmməd Əmin Rəsulzadəyə abidə mütləq qoyulmalıdır. Məhzəb edirəm ki, Elçibəyə də abidə qoyulmalıdır. Düzdür. Qəbrüstü abidə qoyulub, amma başqa bir yerdə də qoyulmalıdır. Çünki bu tarixdir. Müstəqilliyimizin əleyhinə səs verən Arif Rəhimzadə 26 aprel 2011-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Şöhrət Ordeni ilə təltif edilib. Öz fəaliyyətiniz elə bundan ibarətdir? Yox canım, hələ proqram davam edir. Altıncımızı vallah mən Milli Məclisdə görmüşəm desəm, yalan danışmış olaram. 79 yaşlı daha bir millət vəkilimiz, hamımızın kürü diplomatiyası qalmaqalında adı keçənlərdən biri kimi tanıdığımız Elxan Süleymanov top 10-luğumuzun 6-cısıdır. Azərbaycan Respublikası Milli Məclisinin 4-cü və 5-ci çağırış deputatı Elxan Süleymanov 1940-cı ildə Göyçay rayonunun Hacalı kəndində anadan olub. 1981-82-ci illərdə Yazıçılar İttifaqının Şuvalandakı Yazıçılar Evinin direktoru, 82-85-ci illərdə Mədəniyyət Nazirliyinin nəzdində Azər Atraksiyonunun baş direktoru işləyib. 85-89-cu illərdə isə Nizami Kinoteatrının direktoru vəzifəsində fəaliyyətini davam etdirib. Qaydaq Milli Məclisin iclaslarına qatılmağa həvəsi olmayan 85 sayılı Şamaxı Seçki Dairəsindən seçilən Elxan Süleymanovun deputat olaraq etdikləri və etmədiklərini. Bayaq dediyimiz kimi Elxan Süleymanovu gündəmə gətirən onun kürü diplomatiyası adı ilə tarixə düşən qalmaqalda adının hallanmasıdır. Belə ki, Elxan Süleymanovun adı Avropa Sabitlik Təşəbbüsü Beynəlxalq Qeyri-Hökumət Təşkilatının araşdırmasında Azərbaycanda insan hüquqlarının pozulması ilə bağlı AŞPA qərarlarının qarşısının alınması məqsədi ilə təşkilatın bəzi üzvlərinin və Avropalı siyasətçilərin ələ alınmasında adı hallanırdı. Bu qalmaqallı ikra qonaqlığından sonra Elxan Süleymanov Azərbaycanın AŞPA-dakı nümayəndə heyətindən uzaqlaşdırıldı. Amma onun adı ilə qalmaqallar bununla bitmir. Mətbuatda bir müddət öncə Elxan Süleymanov haqqında qalmaqallı bir şikayət tərc edilmişdi. Bu şikayətdə iddia olunurdu ki, Göyçay rayon ərazisində 10 yerdə qum çınqıl karyerini millət vəkili Elxan Süleymanov bağlatdırıb. Bu isə 500 ailənin çörəksiz qalması və dövlətə ödənilən külli miqdarda verginin qarşısını almaq deməkdir. Əslində, həmin karyerlər qanuni fəaliyyət göstərdi, ancaq Elxan Süleymanov özünə məxsus Qəbələ rayon ərazisində yerləşən karyerin məhsullarının satışını sürətləndirmək üçün Göyçay rayonunda yerləşən 10 karyerin fəaliyyətini dayandırmağı qarşısına məqsəd qoyub və buna nail olub.
deputat Elxan Süleymanov Göyçay çayının düz ortasında 6 möhtəşəm villa inşa etdirib. Hətta həmin villaları elə inşa ediblər ki, Göyçay çayı həyətyanı sahəyə düşüb. Bu isə dünyada analoqı olmayan bir özbaşınalıq qanunsuzluqdur ki, bunu məhz adına millət vəkili deyilən Elxan Süleymanov edib. Elxan Süleymanovun bu villaları inşa edilən zaman çayın hövzəsi daraldılıb ki, nəticədə Göyçay rayonunda Göyçay körpüsü 3 may 2018-ci il tarixində uçub. Elxan Süleymanov Şamaxı rayonundan deputat seçilsə də Göyçay rayonunda doğulub Göyçaylıdır. Onun Göyçayda yerləşən obyektləri, villaları qanunsuz inşa edilib. Hətta Göyçay şəhərindəki böyük ticarət obyektinin Göyçay internat məktəbinin həyətində qanunsuz olaraq inşa edilməsi həmin müraciətdə iddia edilirdi. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin üzvü olan Elxan Süleymanov şöhrət ordeni və Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif olunub. Beşincimiz Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü İqtisad Elmləri doktoru professor iqtisadçı Azərbaycan Respublikası Milli Məclisinin 79 yaşlı deputatı Ziyad Səmədzadədir. Ziyad Səmədzadə Bakımızın gözəl kəndlərindən biri olan Buzovna kəndində 1940-cı ildə dünyaya gəlib, ayağı düşərli olub. Bir ildən sonra 2-ci dünya müharibəsi başlayıb. Началась великая отечественная война советского народа против немецко-фашистских захватчиков. 23 saylı Nəsimli Səbai Seçki İdarəsindən deputat seçilən Ziyad müəllim, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin sədri, Mədəniyyət Komitəsinin üzvüdür. Tahir Kərimli kimi hələm-hələm gündəmə gəlməyən Ziyad Səmədzadə haqqında mediada maraqlı bir fikir səsləndirilmişdi. İddialara görə Ziyad Səmədzadə Milli Məclisdə deputatların maaşlarının qaldırılması və kəndlilərin vergiyə cəlb olunması təklifini irəli sürmüşdü. Bu təklifi 3000 manata yaxın maaş alan deputat təklif edir. Təsəvvür edirsiniz. Həqiqətən gizli deyil ki, bizim ölkələr içərisində əmək haqqının xüsusi çəkisi ən aşağı yerdəyik. 1971-ci ildə 31 yaşında İqtisad Elmləri doktoru alimlik dərəcəsi almaq üçün dissertasiya müdafiə edən Ziyad Səmədzadə 1983-93-cü illərdə Mərkəzi Komitədə İqtisadiyyat Şöbəsi müdiri, Ali Sovet sədrinin birinci müavini, Baş nazirin birinci müavini, Dövlət Plan İqtisad Komitəsinin sədri, TASIS və TRASEKA proqramları üzrə Azərbaycanın milli koordinatoru olmuşdu. Ziyad Səmədzadənin qızı isə Tut Ağacı məktəb illəri kimi mahnıları bəstələyən Aygün Səmədzadədir. Akademik tapdın? Nə akademik? Ha, akademik. Ha, tapmışam bir yəndə. Necə yəni? İşinə zəng elədim. Hə. Gedilər Kabaptrovkaya gedib. Hara gedib? Kabab... Komandirovkaya. Nadir müəllim, axtarmayın. Mən tapmışam. Dördüncü yerimizin sahibi elə akademikdir. Dördüncümüz 113 saylı Şəki Şəhər Seçki Dairəsindən seçilən 1939-cu ildə Şəki rayonunun Başköynü kəndində anında olan 80 yaşlı Yaqub Mahmudovdur. Yaqub müəllim Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru akademikdir. BDO-nun Tarix Fakültəsinin Qədim Dünya və Orta Əsrlər Tarixi kafedrasının formalaşmasını onun adı ilə bağlayırlar. Yaqub Mahmudov Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü 2000-ci ildən isə Azərbaycan Respublikası Milli Məclisinin deputatıdır. O, 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı seçilib və Milli Məclisinin Əmək və Sosial Siyasət Komitələrinin üzvüdür. Bundan əlavə, o, Lütfüzadə adına Beynəlxalq Müasir Elmlər Akademiyasının həqiqi üzvü, Dünya Azərbaycanlıların Əlaqələndirmə Şurasının Azərbaycan-Özbəkistan Dostluq Cəmiyyəti İdarə Heyətinin üzvüdür. Yaqub Mahmudovun təltifləri o qədər çoxdur ki, onları sadalamaqla bitməz. Onlardan əsasları isə bunlardır. 1-ci dərəcəli əmək ordeni, Milli Məclisin parlament medalı, Azərbaycan Respublikasının əməkdar elm xadimi, şöhrət və şərəf ordenləri. 3-cü yerimizin 81 yaşlı sahibinin özü kimi vəzifəsi də axsaqqalıqdır. Çünki 3-cümüz Azərbaycan Axsaqqallar Şurasının sədri 116 saylı Qəbirli Seçki Dairəsindən Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Milli Məclisin Hesablayıcı Komissiyasının sədri, Regional Məsələlər Komitəsinin sədr müavini Fəttah Heydərovdur. Azərbaycanın Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun atası olan Fəttah Heydərov Qəbələnin sahibidir desək yanılmarıq. Adına olan banklardan birinin bir neçə ay bundan qabaq satıldığı iddia olunan Fəttah müəllimin oğlu və nəvələri Azərbaycanda və ölkəmizdən çox-çox kənarda da 300-ə yaxın iri şirkətlərin sahibləridir.
Fəta Heydərov 1938-ci ildə Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Çeşməbasar kəndində anadan olub. 1955-ci ildə Nehrəm kənd orta məktəbini, 1964-cü ildə Azərbaycan Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini, 1975-ci ildə Bakı Ali Parti Məktəbini bitirib. Əmək fəaliyyətinə 1955-ci ildə Babək rayonunun Güznür kənd klubunun müdiri kimi başlayıb. 1958-ci ildən Çeşməbasar 8 illik məktəbinin müəllimi, 68-ci ildə Naxçıvan Vilayət Parti Komitəsinin təlimatçısı, 70-ci ildə Ordubad rayon Parti Komitəsinin ikinci katibi işləyib. 1970-1990-cı illərdə Naxçıvan şəhər və Ordubad rayon Xalq Deputatları Sovetinin deputatı seçilib. 1976-78-ci illərdə Naxçıvan Muxtar Respublikasının əhaliyə məişət xidməti naziri işləyib. 1978-ci ildən Ordubad, 1986-cı ildən Culfa rayon Parti Komitələrinin birinci katibi, 1983-cü ildən Naxçıvan Muxtar Respublikası Mədəniyyət Naziri işləyib. 90-95-ci illərdə Naxçıvan Muxtar Respublikası Ali Sovetinin deputatı olan Fəttah Heydərov 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış Milli Məclisinin deputatı seçilib. SSR-nin şərəf nişanı, ordeni və medalları ilə təltif edilmiş Fəttah Heydərov Azərbaycan Respublikasının mədəni və ictimai siyasi həyatında iştirakına görə 2008-ci ildə şöhrət ordeni, 2013-cü ildə isə Şərəf ordeni ilə təltif olunub. 2018-ci ildə İstiqlal ordeni ilə təltif edilib. İkinci axsaqqalımız Azərbaycan Respublikası Milli Məclisinin deputatı 1987-ci ildən 2015-ci ilədək Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru, Azərbaycan Boks Federasiyasının vitse-prezidenti, texnika elmləri namizədi, professor Azərbaycanın əməkdar elm xadimi, Beynəlxalq Elmlər Akademiyasının üzvü Ağacan Abiyevdir. 1937-ci ildə Bakımızın gözəl kəndlərindən biri olan Bülbülə kəndində dünyaya göz açan Ağacan müəllim 32 saylı Suraxanı 3-cü seçki dairəsindən deputatdır. 2005-2010-cu və 2015-ci illərdə Azərbaycan Respublikası Milli Məclisinin deputatı seçilib. Parlamentin Elm və Təhsil Komitəsinin üzvü, İntizam Komissiyasının Azərbaycan-Kuba parlamentləri arası əlaqələr üzrə işçi qrupunun rəhbəri, Azərbaycan-Avstriya, Azərbaycan-Balqaristan, Azərbaycan-Polşa, Azərbaycan-Rusiya parlamentləri arası əlaqələr üzrə işçi qruplarının üzvüdür. Bu qədər vəzifə olar ilahi. Maraqlıdır, bu vəzifələri görə ayrı-ayrı maaş yazılır, yoxsa nəysə. Bir monoqrafiyanın və 100-dən çox elmi məqalənin müəllifi olan Ağacan müəllimin 4 ixtirası var. Görəsən, Ağacan müəllim bu qədər işin içində elmi məqalə, monoqrafiya yazmağa və üstəgəl ixtiralar etməyə necə vaxt tapır? Məncə mümkünsüzdür. O, həm də Avropa Beynəlxalq Boks Federasiyasının vitse-prezidenti, Dünya Boks Federasiyası İcraiyyə Komitəsinin üzvüdür. Azərbaycan Milli Olimpiya Komitəsinin baş katibi olan Ağacan müəllim şöhrət və şərəf ordenləri ilə təltif edilib. Qadın boksunun əleyhinə çıxaraq qadınların boksunu hansı idiot kəşf edib bilmirəm deyən Ağacan Abiyev tez-tez dediyi bahalı ifadələrlə gündəmə gəlir. Əslində, Ağacan Abiyevin bəzi fikirləri ilə mən də razıyam. Məsələn, onlardan biri budur. Stat. Kim deyə bilər ki, mən Red Bull içəndən sonra qanadlanmışam? Eksperiment üçün kimsə göstərsin ki, Red Bull içəndən sonra uçub. Mən adam tanıyıram ki, Red Bull içib, amma qanadlanmayıb. Kişi düz deyir də. 2018-ci ildə Ağacan Əbiyev daha bir müsahibəsi ilə gündəmə gəldi. Belə ki, o xaricdə yaşayan bloger Orduxan Temirxanı bu sözlərlə ringə dəvət etmişdi. Orduxan idmançılarla danışmaq istəyirsə, gəlib mənimlə danışsın. Mən də idmançı və professoram. Onu ringə də çağırıram. Ay Orduxan Temirxan, heç olmasa Azərbaycanlı olmağını kişilik edib göstər və qorxmadan gəl mənimlə döyüş. Baxmayaq ki, yaşca çox böyüyəm, amma bu məni qəti narahat etmir. Mən istənilən vaxt ringə çağırmağa hazıram. Onu mənə verin. Mən nə qədər qoca olsam, 1000 buğurma cavana dəyərəm. Birincimiz problemlərdən heç xoşu gəlməyən, ancaq inkişafdan danışmağı sevən, Nardaranda villasında kef eləyib, bütün ölkənin kef içində olduğunu sanan, bir zamanlar xalqın artisti, indi isə sadəcə xalq artisti olan Zeynəb Xanlarovadır. Son günlərin ən çox danışılanlarından biri olan Zeynəb Xanlarova. Uşaqlığımın Zeynəb xanımın mahnılarına qulaq asmaqla keçməyib desəm, haqsızlıq olar, amma mənim musiqi zövqüm ayrı. Mən Zeynəb xanımın necə səsə malik olduğu repertuarında hansı bəstəkarların mahnılarından istifadə etməsi haqda danışmayacağım. Mən bugün onun millət vəkili kimi nə xeyri olduğundan danışmaq istəyirəm. Milli Məclisin ən yaşlı deputatı 83 yaşlı Zeynəb Xanlarova 50 saylı Abşeron Qobustan seçki dairəsindən deputatdır.
Zeynəb Xanlarova Azərbaycan SSR Ali Sovetinin 11-ci, 12-ci çağırış və Azərbaycan Respublikası Milli Məclisinin 1, 2, 3, 4 və 5-ci çağırış deputatı olub. Qısacası, Milli Məclis divarlarının onsuz bir günü olmayıb. SSR-nin, Azərbaycan SSR-nin və Özbəkistan SSR-nin xalq artisti olan Zeynəb Xanlarova həm də Ermənistan SSR-nin də xalq artistidir. Bu şəhidlər bir dəfəlik müharibə edir, onlar da qırılsın, bizimkilər də də onsuz da qırılırlar da, gedirlər. Mən bunu demək istəyirəm ki, mən bu danışıqlar mənə çatmır. Elə bir danışdıq, kimə gedir çatır? Heç kim onsuza qulaq asmır. Onsuza qulaq asan yoxdur, bu işlərə baxan yoxdur. Mənim fikrimcə, hələ müharibə eləyək də. Zeynəb xanım haqqında araşdırma apararkən Qarabağ Azadlıq Təşkilatının sədri dəyərli Akif Nağının xalq artisti haqqında səsləndirdiyi bir fikir diqqətimi çəkdi. Akif Nağının müsahibəsindəki sözləri necə var diqqətinizə çatdırıram. Zeynəb Xanlarova həmişə konyunktor mövqeydən çıxış edib. Sovet imperiyası dönəmində də şəraitə uyğunlaşmağına görə atsan qazanırdı. Amma həmişə kimlərsə məhv etməklə mövqə tutmağa çalışıb. O dövrdə də Ermənistanla xüsusi əlaqələri var idi. Bunun da nəticəsində oranın xalq artisti adını aldı. Orada da populyar idi. Ayaz Mütəllibovun dövründə ona yaxın adam kimi ortada olub. Onun seçkilərinə ciddi dəstək verirdi. Heydər Əliyevin zamanında da çıxış yolu tapdı. Yəni, müxtəlif dövrlərdə bu adam hər yerə uyğunlaşa bilirdi. Bu gördüyünüz isə Zeynəb Xanlarovanın tez-tez mediada gündəmə gələn və hələlik mediaya məlum olan villasıdır. Bu həmin bağ evidir ki, 2013-cü ildə aprelin 2-sində qarşısında avtomat silahdan atəş açan şəxslər onu yandırmaq məqsədi ilə həyətə içərisində yandırıcı maye doldurmuş şüşə qablar atmışdılar. Həmin şəxslər həbs edilsə də bunu etmələrinin əsl məqsədi məlum olmamışdı. Son günlər yenə də bu bağ evi gündəmə gəldi və sosial şəbəkələrdə bu bağ evinin şəkilləri paylaşıldı. Yox, pis yaşamırsınız Zeynəb xanım, Babat bağ evidir. Sağlığınıza qismət. Buna səbəb isə Zeynəb Xanlarovanın mədəniyyət və incəsənət xadimlərinin ölkə başçısı və birinci vitse-prezidentlə görüşü zamanı səsləndirdiyi fikirlər oldu. Söndürməyə elə mən də bir iki kəlmə söz deyim, əlbəttə. Mən görürəm ki, bəzi çıxışlar hamısı xahişlərləndir. Mənim xahişim yoxdur. Belə mən heç bir xahişdən ötürü gəlməmişəm, xahiş edirəm. Çıxış edənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xahiş lazım olanda, ayrıca prezident onsuz da heç kimi elə bir adam yoxdur ki, onun görüşməsin, onun eşitməsin. Burada xahiş edirəm, olanlardan danışın. Azərbaycanımızın gözəlliklərindən, inkişafından danışaq. Yəqin Zeynəb xanım inkişaf edib, biz inkişafdan qalmışıq. Ya da biz Azərbaycan vətəndaşları deyilik, Mozambikin vətəndaşlarıyıq və bu inkişafın bizə heç bir aidiyyəti yoxdur. Hər qərəz, Zeynəb xanım elə bildi ki, onun hər yerdə sözü qanundur, amma belə olmadı. Onun sözünün qabağında söz deyənlər tapıldı. Yəqin o da anladı ki, bu ölkədə hamı yaltaq, yalancı deyil. Mənim bacım Zeynəblə razı ola bilmərəm. Niyə görə Zeynəb? Frəngiz xanım da, Anar da böyük ittifaqların sədridirlər. Onların min dərdi var. Onlar özün üçün heç bir şey xahiş eləmirlər. Cəmaatın dərdi var, bunları qulaq asmaq lazımdır. Zeynəb Xanlarovanın çıxışından hiddətlənən tək Fərhad Bədəlbəyli deyildi. Bəlkə də oradakılardan hamı özündə hünər axtarırdı ki, Zeynəb xanıma etiraz etsin, amma etmədi. Teatrımızın əvəz olunmaz sənətkarı Afaq Bəşir qızı özündə hünər tapıb sözünü deyənlərdən biri oldu. Bəli, Afaq Bəşir qızına ev verilib, Afaq Bəşir qızına mükafat verilib, Afaq Bəşir qızına fəxrə ad verilib. Çox sağ olun, çox sağ olun. Amma Afaq Bəşir qızı tək deyil. Afaq Bəşir qızı özündən sonrakıları fikirləşməlidir. Sizə olan xahişlər buna görədir. Ümumi xalq üçündür. Bu, həmin inkişafdan danışaq problemlərdən yox deyən Zeynəb Xanlarovadır ki, vaxtı ilə Milli Məclisdə villalardan dənizin hasarlanaraq Nardaran sakinlərinin əlindən alınmasından danışırdı və bu sözləri deyirdi. Bu hasar var, mən özüm oradan gələndə Nardarana, bu Meştağan yolu ilə yox, bu tərəfdən də, bilməm, nə hesab olur, bina yolu ilə. Oradan gələndə evlər tikilib oradan, dənizin qırağında. Bilinmir, elə hasara alınır ki, mən dünyanı gezirəm, gedib Amerikanın misal üçün o ağı verib görürük, əməli başqa qabağında bir hasarı yoxsa da yoxdur. Elə bir hasar çəkiblər ki, ağlayır cəmaat ki, bizim əlimizdən hər şeyi alınmır.
Bu dənizin yağlıqlar əlimizdən. Hasarı çəkmirsən, səni gəlib oğurlamayacaqlar ki. Eləmirsən bəzək, düzək, hər şey eləmirsən. Bilmirəm kimindir, nə bilim İskəndərindir, bilmirəm Cahangirindir, bilmirəm axır deyirlər, belə bir şey tikilir burada. Dəxli yoxdur mənə. Tikib sağlamlarına qismət olsun. Ancaq bu hasarı xalqın əlindən bu dənizi almaq olmaz. Hasar nə qədər çəkilər? Bir var evin həndəvərinə çəkib, bir də var ki, dənizi bütün alıblar Hazara. Mənim özümə heç xoş gəlmir oradan, oradan keçəndə. Onu istəyirlər ki, xalq qalxsın ayağına, gedim hasarı külünglərlə sındırsınlar. Mən istəmirəm elə olsun adayım. Cəmaati güclən biz sakit edirik. Mən qorxuram ki, cəmaat qalxmasın ayağına. Çünki şikayətlərim mənə eləyirlər. O Nardana cəmaati bu... Bunları bildik Zeynəb xanım. Yaxşı, bəs vaxtilə haqqında hətta Milli Məclisdə danışdığınız, dərmanlarına pulu yetmir dediyiniz Rasim Balayevi orada həmin tədbirdə görməyəndə hansı hissləri keçirdiniz? Yox, sualı başqa cür qoyun. Heç Rasim Balayevi yadınıza düşdümü? Bu millətin vəkili kimi heç olmasa tədbirdən sonra dilinizlə dediyiniz Nəsimi obrazının mükəmməl ifaçısı olan Rasim Balayevin elan olunmuş Nəsimi ilində ölkə başçısı ilə görüşə dəvət olunmamasının hesabını sizdən 3-4 oturacaq o tərəfdə oturmuş özünü mədəniyyətimizin naziri adlandıran Əbülfəz Qarayevdən soruşdunuzmu? Soruşdunuzmu, ay Əbülfəz Qarayev, siz mədəniyyətə uzaqdan baxanda mədəniyyətimizdə tarix yazan Rasim Balayevi bu tədbirə niyə dəvət etməmişsiniz? Lap deyək, Əbülfəz Qarayev deyir ki, orada yerlər məhdud idi və hamını ora dəvət eləmək imkanımız yox idi. Özünüzün ağbircəkliyindən istifadə edib, dediyiniz o hörmətdən istifadə edib, həmin tədbirdə Azərbaycan mədəniyyətində hələ iməkləməyə belə başlamayan gənclərdən birini durğuzub Rasim Balayevi orada oturtmaq kimi bir inadkarlıq göstərə bilməzdinizmi? Etmədiniz. Daha dəqiq desək, etmək istəmədiniz. Çünki siz öz hayınızda idiniz, Rasim Balayevin hayında yox. Sənətkar ki, Babəki yaradıb, elə bir sənətkar ki, Nəsimini yaradıb. Bu adamın iki dərman yazıb həkim, onun birini almağa pulu çatmır, pulu yoxdur. Mən üzümü tuturam Səhiyyə Nazirliyinə. Mən üzümü tuturam Mədəniyyət Nazirliyinə. Bunlar niyə baxmırlar bu işlərə? Ya millətin adından xahiş edirəm. Rəsim sevərlərin adından xahiş edirəm. Onunla bir məşğul olsunlar. Azərbaycanda Səhiyyə Naziri var. Mən xəbərsizəm, ona görə soruşuram. Varsa biri mənə xəbər eləsin. Bax, belə hörmətli Zeynəb xanım, yaxşı ki, bu televiziyalarda var, yaxşı ki. Dəyərli tamaşaçılar, bu siyahıya diqqətlə baxın. Bunu sonda sizə nümayiş etdirəcəm və kimin kim olduğuna qərar verməyi sizin öz öhdənizə buraxacağım. Bu, 1991-ci ilin 18 oktyabrında dövlət müstəqilliyimizin əleyhinə səs verən 31 deputatın siyahısıdır. Uğrunda neçə-neçə şəhid verdiyimiz dövlət müstəqilliyimizin əleyhinə səs verən deputatların. Bu bir faktdır, gerisi vacib deyil. Ən acınacaqlısı isə odur ki, bu müstəqilliyin əleyhinə səs verən Zeynəb Xanlarova düz 5 çağırış müstəqil Azərbaycanın Milli Məclisinin deputatı olub və müstəqilliyinin əleyhinə səs verdiyi Azərbaycanın şöhrət, şərəf, istiqlal və Heydər Əliyev ordenləri ilə təltif olunub. İnkişaf, nə deyərəm. Bilmirəm bu vəzifə kreslo hərisliyi bizim məmurlarda hardandır. Kreslo onlardan əl çəkir, amma onlar kreslodan əl çəkmirlər. Niyə? Məyər bu kreslo üstündə gedəcəksiniz bu dünyadan, sonra da çıxıb inkişafdan, haqdan, ədalətdən danışırsınız. Hansı ədalətdir bu? Minlərlə şəhidin yerdə qalan qanunun üstündən adlayıb, apardığınız xalqların sülhə hazırlanması danışıqlardır ədalət, ya önündə at oynatdığınız, tikəsini boğazından kəsib, Avropada şirkətlər, villalar aldığınız, xalqın haqqını yeməyinizdir ədalət, ya da 180 manatı böyük pul sahib dolanmağa təhkim etdiyiniz, uşaq pulunu belə əlindən aldığınız millətin həmin o 180 manatdan ödədiyi verginin hesabını aldığınız neçə min manat deputat maaşlardır ədalət. Siz Allah, əgər Allahınız varsa, mənə ədalətdən danışmayın. Məşhur Nobel mükafatçısı Paul Samuelsonun bir fikri daim gözümün önündədir. O deyirdi ki, kasıbın balasının içə bilmədiyi südü zənginin iti içirsə, mənə dünyanın ədalətindən danışmayın.
Nəfsinizin qurbanı özünüz olsanız cəhənnəmə. Nəfsinizə milləti, millətin gələcəyini də qurban verirsiniz. Çünki bu milləti sevmirsiniz. Sizin sevdiyiniz Franklinin şəkli olan kağızlardır. Azərbaycanı, Azərbaycan xalqını sevmək üçün cibində Franklinli olmaq yox, ürəyində millətçi olmaq, azərbaycanlı olmaq lazımdır. İnsan doğulub şəxsiyyət olmaq və insan doğaraq xalqını sevən şəxsiyyət yetişdirmək arzusu ilə özünüzə və şəxsiyyətlərinizə yaxşı baxın. Yəni, azərbaycanlılar, odlar yurdu Azərbaycan. Kişi, sən Allah, yenə milləti qəzət eləyib soxma da gözümə. Sən Allahım. Yazıq cəmadın alına bilmir, nə məhzəbə qulluq edəsin. Bura bax, mən bir şəxsiyyət kimi. Qədək, hər yaranan ixtiyar yoxdur, dədisin, mən şəxsiyyətim. Milyon adamın heç şəxsiyyəti yoxdur. Hər yaranan insan olsaydı, nə vardı ki? İnsan doğulmur, insan materialı doğulur. Ondan insan ola da bilər, olmaya da bilər.